Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xalq artisti Aygün Kazımova bugün Ermənistanın Azərbaycanla sərhəddə törətdiyi təhribat nəticəsində şəhid olan hərbiçimizlə bağlı paylaşım edib. Axşam az xəbər verici sənətçi şəhidlərimizin fotolarını Instagram səhifəsində yayımlayaraq Allah rəhmət eləsin sözlərini yazıb. Qeyd edək ki, Ermənistan təxribatı nəticəsində 3 hərbi qulluqçumuz şəhid olub. Allah şəhidlərimizə rəhmət eləsin.